üçün işləyir deyə deyir, prosta çəkinirəm də, deyir, çox da şey dirəşə bilmirəm də, yəni üstünə girə bilmirəm. Ki, nəsə də indi problem olar. Deyir, şeydir, əgər istəyirsə deyir belə, məndən səhifəsini alsın deyir, yazım. Deyir, əgər münasibət Adam elə şeyə baxmır, keçsin də bu yana. Deyir, qorxuram da, deyir, kimsə deyir, cansınız nə olur eləyər, deyir, tanışlara zaten problem Ay, var. narahat olma, biz vor aləmindəyik, narahat olma. O məni tanımır, tanıtdır mən ona. Deyirsən, nə aləmdəsən? Çox söz demək olmur da burada. Ay, solda, bə nə deyirsən? Zarafat bir qırağa, mən elə belə insan deyiləm də. Yəni ki, nə mənada mən işləmişəm, əziyyət çəkmişəm, 5 manat qazanmışam, halal pulumu qazanmışam. Görmüşəm, əziyyəti görmüşəm. Hər şeyim olub, şükür Allaha. 2 ildə mən 1 il 6 ay ailəli oldum, işləmədim də. Mən 10 ildə işləmişəm. İndi 3 ayda ayrılmışam, işləyirəm, şükür Allaha. Mən heç nədə gözüm yoxdur. Deyir ki, ay gün. Eşsənmi? O deyir sən təkrar edirsən. Özü gəlsin misafirə qoşulsun, Allah haqqı qorxmasın. Düzgündürsə misafirə qoşulsun. O qədər gün istəyənlər var misafirə qoşulub ki, halal deyirəm çiynələrinə. Qoşulsun. Ayqa, mən vallah deyirəm, prosta falan Adı sənlə nədir? Adı nədir orada Niki? Ay, yox, onu deyəmərəm də. Niki deyim bırak. Deyir demə, Allah yazır ki demə. İstəyirsən canından bir nəfər girsin, tanışından, baxsın bu yazır. Hadi gəlsin də, mən nə deyirəm, gəlsin də. Mən nəsə deyirəm. Hə, yəni baş, heç nə qədər, heç nə. İndi deyir ki, ay gör. Hə, qaqa, belə pis qırırsan, mən söz aparıb gətirərəm qardaşım. Ay can bacı qurban. Hə, denə. Oradan baş. Bax, çay vereyim. Mən Deyir ki, quruşqamda. Quruşqamda. Quruşqamda verirəm. Şunda iç. İçirsən? Ayqa, xoş gəldin. Eşsəm, ay gör. Denəm ya. Darım üçün, bura bax, heç ona deyirəm. Hətta ekran beğenəndə mən sizinki iş görür canım üçün. Ama desin yanında adam içi doyur. Ama doyamak. İç axıra kimi iç. Hə, Eşsəm. Allah bax, X5 var, deyir ki, canım üçün deyir, əgər deyir şey yoxdursa, nə yox? Əvvəl danışdığı adam yoxdursa deyə münasibətdə olur. Yəni mən deyir problem istəmirəm də, yəni qorxuram deyir işinlə bağlı. Aa, biz problem yaradırıq. Bizə heç kim problem yarada bilməz. Gəlsin. Yox, deyir, bu da ondan qorxur da deyir işimlə bağlı istəmirəm də deyir, nəsə problem yaranır, şikayət olunar deyir, işimdən oluram deyir, istəmirəm deyir. Onun üçün deyir, Mən nə qədər varam problem yoxdur da deyirəm. Ay, ay, ay. Biz problem yaradırıq, denə. Salam, salam çölcə. Çölcə de, çölcə mənim tərəfə gəldi. Hə, baş ölcələr. Ya niyə deyir ki? Qoşul görüm. Bizə xoş gəldin. Niyə qoşula bilmir ki? Hara qoşulmaq bunu? İşlədin indi. Niyə qoşula bilmirsən ki? Nə var? Düzünü denəndə bizə şəxsi şeyləri TikTokda demək Ay, lazım. ay, indi şəxsi şey durub canlıda, sənin canlıda 5 dənə adam var. Durub 5 dənə Şəxsi şeylər. canlıda Yəni ki, danışa bilməzsən. Siz, mən nə var ətraflı şəxsidə deyərəm sizə. Şəxsi şeyləri TikTokda demək bizə necədir? Bir dənə ailə cübsü. Kayıtlar başıldı. Kayıtlar yazıldı. Kayıtlar, Bu da ondan videolar. qorxur. Ben bu da ondan qorxurum. İş yoldaşları indi rəisi mən da belə tanış hamısı tanıyır. Seçdin məni. İndi o tutalım ki, o dursunsa orada yazsın ki, bizə qayda yazsın, qoy eləsin ki, alınmır. Düşünsün də problem yaranır. Qaqa mən dedim də indi daha qalanını indi öz işim. Mən durum burada cəmaatı şeylər istəyirəm. Mən direktə yazar. Evet, məndən bu qədər. Yəni mən dedim də, yəni o tərəf daha öz bilərsin. Yəni mən nə deyim ki, Gördün gəldi, yəni o yana gəldi. İntiban. Sizin yoldaşınız nə qədər sən canlılar keçilə bilər baxmaq üçün ki, oradakı vəziyyət, atmosferə. Mən durub daha qədər nə deyim, cavab məcbur eləmirəm. Bağla söhbəti, adam çoxdur orada. Gelin, gelin bax, sonsuz sevgi, get bax gör nə qədər adam var orada. Mənim canlım ne deyir ki, onun canlısında deyir adam çox da bağlı söhbət. Yəni başqa söhbət çox da şey eləmə. Kimin canlısında? Sənin canlında, sənin canlı deyir, orada yəni deyir adam çoxdur. Çox şey eləmə, yəni qayd edirlər. Ha, qayd edirlər, düz deyir. Hə, onun üçün deyir ki, çox şey eləmə də, yəni yazma, səhvin düşməz. Biz xoş gəldin. Ah, xoş gəldin. 11 nəfərim var, gəldilər dedilər mənə. Bir də desinlər də mən sənin kimi TikToker deyirəm ki, mən canlı 500 nəfər olsun. Hamısı özümüzünkilərdir. At, oyun atdan oynayaq. Onsuz da uduzursan. Əgər mən nə qarım, mən dedim də nə qədər olmuşam. Özü şey eləsə, Sən deyirsən, əziz, məzələnirsən, Allah haqqı, mən pis olar ha sənin üçün. niyə məzələnirəm ki? Qaragöz xoş gəldin. Ciddi yazsın da direktə, nə uzadır ki? Dedim, burada çox sözü danışmaq olmur da. Bizimkilər bilmirsən, hə? Bir də ailən kimi qayd edirlər. Sənə tərəf bu də söhbət oldu. Sən dedin ki, bəs belə-belə bu nəsə xeyir işlə vasitə eləyəsi deyə. Həmin söhbətdə, Amma mən deyirəm canlım qalxsın. Bekarsız, Quran haqqı. həmin söhbətdə bəs bu mən burada bu uşaq mənə canlım deyil. Onun üçün deyir ki, yəni nəsə Mən şok açıqlamalar verə bilərəm. Gizləmədə qalın deyə bilərəm. Efirə çıxacam deyə bilərəm. Yəni ki, mən nəysə də, Nə qədər adam var canlımda? mən onu başa salaram. O şəxsi də yazsın. Nə qədər adam var canlımda? Deyirəm ki, zəng gəldi, mən çıxdım deyənə 46 nəfər. İndi bağlayıb açacam. Düşdü canlı elə. Deyirəm o şeydən vermədin, mən bir qonaqlıq vermədin mənə bura gələndə. Ələ salır səni, ver cavabını. Kimliyindən asılı kimliyindən asılı olmayaraq məzələnməkdir, ələ salmaqdır. Kimliyi Sən qulaq as deyə sənə deyirəm. Sən indi ki məndən nəsə bir şey görmüsən sən. Yo. Ümumiyyətlə gedir. Mən həmişə demişəm, deyəcəm. Birincisi evindəkiləri nəzərə alsınlar. Sonra əziz elə adam deyil. Baxın, əziz özünə hörmət eləyən insan. Mənim canıma sən əgər elə söhbət edirsənsə, demək ki, sən mən səninlə saxlayırsan. Əziz deyirəm, özünə hörmət eləyən insandır. Biz neçə dəfə deyib eləmişik. Sıxmasın. Mən burada özümə Ara vururlar da bala, ara vururlar. Gəlsinlər, problem yoxdur. Yazışmalar olur. Gəlsinlər canıma baxsınlar, belə pis çıxmasın. Burada yazılan O niyə məsələ. narahatdır? Belə pis çıxmasın. Sən güya mən də orada sıca nə var ki, mən durub Hə yalan. bacı, Quran haqqı, bacı qurban, əzizlə neçə dəfələrlə PK eləmişik. Özünə hörmət eləyən insanlardan biridir. Mən 5 nəfərlə oynayıramsa, həm özünə hörmət eləyən, həm də evinə hörmət eləyən insanlardan biridir. Neçə də nəfər var PK elədiyim insanlar, elə belə insanlar deyil də, özünə, evinə hörmət eləyənlərdir. Gözü götürməyənlərdir də. Yox, mən yenə deyirəm, mən Danışma, qoy hürsünlər. Sənə də gözüm çıxdıya salıblar, ikili bəzilərin başına. O mənim gözüm sənə nəsə olacaq, mənim belə pis çıxmasın. Kiminsə yanında dilim qısa Dilin olsun, sakit durma, cavablarımı ver. Mən canlı heç kim heç nə yazmır ki. Burada demirəm, Allah ki, 80 hamısı tanışlardır. Əzizi tanıyanlar, gəlin bu yanda yazın. O dediğin adam Bakıdadır. Yo. Hardadır və xaricdədir. Yo, rayonda. Rayon? Hı. Rayonun adını da heç olmasa. Ya doğrudan niyə acıyorsun? Sən onun haqq hesabı nə yerdə qaldı be? Hı? Sən onun haqq hesabı nə yerdə qaldı? Nasıl hesab? O söhbət eləmişdi. Niyə bu xeyir işlə bağlanan nöqtə deyirdin, yoxsa ciddi məsələ? Nə? Xeyir işi? A xeyir işi, ana, nə, şey, sən keyf səni. Xeyir işi, mən xeyir işi. Mən ciddi soruşuram. Məsələn, var yoxsa yox?